Bilirik ki, meclis sahəsində daim işler görülür. Türkiyə ilə bu istiqamətdə əməkdaşlığımız var artıq. Biz bunun nəticələrini də yaxın zamanlarda görməyə ümid edirik. Meclis sahəsində görüləcək işler istiqamətində bir problemli istiqamət var. Bu da reket jurnalistikasıdır. Əslində, dünya təcrübəsində, şəxsən mən Rəhman bu ifadə ilə rastlaşmamışam. Bu, Azərbaycan üçün keçərli bir ifadədir mənə görə reket jurnalistikası. Bizdə reketdir, başqa ölkələrdə başqa adlan fəaliyyət göstərirlər və mütəxəssislər düşünür ki, media haqqında qanun ki hazırlanır. O qanun əgər qüvvəyə minərsə, yəqin ki, bu problemin də aradan qalxdığını biz zamanla müşahidə eləyə bilərik. Reket jurnalistikası saxta vəsiqə ilə jurnalist kimi, media nümayəndəsi kimi işləyən şəxslərlə bağlı bir prosesdir. Çalışacağıq ki, bu prosesin aradan qalxması istiqamətində görüləcək tədbirlər istiqamətində danışaq. Studiyamızın qonağı Bakı Dövlət Universitetinin professoru, media eksperti Qulu Məhərrəmli ilə söhbətimiz olacaq. Hazırda studiyamızdadır. Qulu müəllim, xoş gəlmisiniz. Xoş görmüşük. Salam Qulu müəllim. İlahi çərşənbəniz mübarək. Sizi də tamaşaçılarımızın da İlahir çərşənbəsi mübarək olsun. Çox sağ olun. Qulu müəllim, müxtəlif ölkələrdə yaşayan azərbaycanlılarla, yəni Avropa və Amerika ölkələrindən söhbət gedir. Eyni zamanda media nümayəndələri ilə mütəmadi olaraq biz də danışırıq və məndə belə bir təəssürat var ki, reket jurnalistlər sadəcə keçmiş Sovet ölkələrində fəaliyyət göstərirlər. Bilmirəm, düz düşünürəm, yoxsa yox? Ümumiyyətlə, reket anlayışı bu jurnalistikə aid olan məsələ deyil. Bu, cəmiyyətə aid olan məsələdir. Çünki bu, bir sosial bəladır. Bu, bir kriminal situasiyadır. Reket nədir? İndi Fidan xanım onu bir hissəsində idi, amma əsas hissəsi qaldı. Reket o adamdır ki, hər hansı bir addan, tutaq ki, o hüquq mühafizə orqanının adından da istifadə edə bilir, medianın adından da istifadə edə bilir, insanları qorxutmaq, şantaj eləmək, su istifadə eləməklə onlardan pul qopartan insanlar reket. Belə adamlar hər yerdə var, hətta hüquq mühafizə orqanlarında biz bəyəm az olur, mətbuatda yazılır, məsələn, reket. Mayor tuturlar, polkovnik tuturlar, müxtəlif dövlət qurumlarının adından su istifadə edilərək adamları alladır, pul qopardır onlardan və s. İntası bu jurnalistikada biraz daha dərin lövbər salıb. Niyə? Nədir bunun səbəbi? Səbəb cəmiyyətdə o ictimai münasibətlərin hələ lazım olan səviyyəyə qalxa bilmədiyi və həm də ictimai qınağın olmadığı və insanların ən ciddi məsələ budur ki, insanların həm də hüquqi bilik səviyyələrinin lazımı səviyyədə olmaması ilə bağlıdır. Məsəl üçün, şantaj eləyir, özündən yalandan bir məktub düzəldir, yalandan bir mənə zəng eləyiblər, ay redaksiyamıza müraciət eləyiblər, kim müraciət eləyib nədir? Və bundan adamların üstünə, deməli, hücum eləyirlər, onlara, deməli, şantaj eləməyə çalışırlar, bir material verirlər, iki material verirlər, onu göndərirlər, yayınlar və s. Bunun əsas məqsədi nöqsanlara qarşı deyil, o adamdan pul qopartmağa qarşıdır. Təəssüf ki, Azərbaycanda və dediyiniz kimi keçmiş Sovet ölkələrində bu daha çox inkişaf edir. Niyə? Əlbəttə, tutaq ki, mən dedim, hüquq mühafizə orqanlarının adından çox istifadə eləmək olmur, o dərhal tutula bilir. Amma media sahəsi elə bir sahədir ki, lisensiyasız fəaliyyət göstərir, amma eyni zamanda cəmiyyətin adından hakimiyyət orqanları üzərində bir ictimai nəzarət funksiyasını keçirləşdirir media. Bax, bu məqam imkan verir həmin o fərasətli reketlərə, pul qazanmağın yüz yolunu bilənlərə ki, bundan su istifadə eləsinlər. Bu çox təəssüf ki, son 10 ildə daha sürətlə inkişaf eləməyə başladı, çiçəklənməyə başladı. Niyə? Çünki bu sahəyə nəzarət eləməli olan adamların özü bu fəaliyyətin içində var idi. Məsəl üçün, icra hakimiyyətinə deyirdilər ki, biz sizi mətbuatdan qoruyuruq, biz sizi, mən nə bilim, tənqidlərdən qoruyuruq və s. O adamlar indi də durur, indi də vəzifədə olanlar var. Amma indi baxın, son bir ildəki media siyasətini tənzimləyən adamlar vəzifədən uzaqlaşdırıblar və bu sahədə təbii ki, müəyyən bir dumanın çəkilməsi görünür. Adamlar artıq o riski boyunlarını götürə bilmirlər, amma çox təəssüf ki, yenə var, o adamlar var. Mən hesab edirəm ki, reket jurnalistikası anlayışının özü yanlış ifadədir. Bu bir sosial bəladır, bu bir kriminal məsələdir, bu bir hüquq pozuntusudur. Bu insanların hüquq və azadlığına, onların şəxsi həyatına, onların ləyaqətlərinə qarşı çəkilən hücumdur. Ona görə bunun qarşı mübarizənin bizə yolu var. Hüquq və qanunun bütün gücündən istifadə eləmək. İndi Fidan xanım çox belə gözəl
niyyətlə deyir ki, media haqqında qanun qəbul olunandan sonra bunun qarşısını almaq bəlkə mümkün olacaq. Çünki ekspertlər, mütəxəssislər bu barədə danışırlar. Eksperti biri mən, məsəl üçün, mən elə düşünmürəm. Niyə? Çünki bundan əvvəl də qanun var idi. Kütləvi informasiya haqqında qanun var, teleradio yayım haqqında qanun var, informasiyalaşdırma haqqında qanun var, reklam haqqında qanun var. Çox qanunlar çoxdur. Əslində, bizim medianın qanunverici bazası kifayət qədər güclüdür. Amma və lakin ictimai münasibətlərdə bir oranın ekologiyası təmiz deyil. Əxlaqlı adamlar buna qarşı mübarizə aparmaq niyyəti varsa, mütləq onun qabağı alınacaq. Yəni, bəzən deyirlər ki, bu, hamı tanıyır reketləri. Bunlar indi də var. Bunlar əqrəb kimi də ayağı qaldırırsan ki, bunu tapdalayasan, büzüşür. Elə ki, təhlükə soğuşdu, yenə açılır və yenə başlayır fəaliyyətini genişləndirmək. Ona görə buna qarşı mübarizə yalnız və yalnız hüquq mühafizə orqanların işi olmalıdır. Hansısa mətbuat şurası, hansısa buna reketə qarşı nə bilim mübarizə komissiyasıdır, bunlar cəfəngiyyətdir, səmərəsizdir və heç bir əhəmiyyəti olmayacaq. Mətbuatın adından suistifadə edənlər həm mətbuatı gözdən salır, həm dövlətin mətbuat haqqında siyasətini gözdən salır və birbaşa jurnalist peşəsini, sizi, məni, başqalarını, ləyaqətli adamlar var. Onlar elə bilir ki, bütün jurnalistlər bu şəkildə olur. Orada gərək kompleks tədbirlər həyata keçirilsin. Çünki bəli. O reket dediyimiz jurnalistlər niyə sizə yaxınlaşmırlar, niyə mənə yaxınlaşmırlar, misal üçün deyirəm, niyə bəli, bəli. Yaxınlaşmırlar? Gedirlər kimin bir səhvi varsa, bəli. Bunu qabartmaq olarsa o adamlara yaxınlaşırlar. Tamamilə doğrudur, Rəhman bəy. Burada psixoloji məqam nədən ibarətdir? Hə, məsələn, gedir filan idarə tutaq ki, rayonda. Bunun təbii də indi biri yol çəkirsə, orada nəsə problem var. Biri bina tikirsə, orada bir problem var. Onlar da görür ki, bu belə çox biraz iradəcə zəif adamlardır və bu xəttə gedirlər. Getməklə başqalarını stimullaşdırırlar. Bu məşrubat filmində bir şey var, o məşrubatdan 10 manat alandan sonra deyir ki, sən də get. Yəni, bir reket bu fəaliyyəti gerçəkləşdirən sonra digər reket qardaşlarına o ünvanları nişan verir. Və beləliklə bu məsələ tirajlanır. Bunun qarşısını almağının bircə yolu var, o da hüquq mühafizə orqanlarının dürüst, məsləkli, ardıcıl və sistemli bu məsələyə qarşı mübarizəsidir. Əlbəttə ki, jurnalist ictimaiyyətdə bunları ifşa eləmək üçün prinsipial addımlar atmalıdır. Amma o addımı niyə ata bilmirlər? Çünki çoxları o vəziyyətdədir. Çünki çoxları rüşvət alır. Çünki çoxları, onlar da vəzifələrindən suistifadə edilir, reketin bir başqa formasından istifadə edilir. Ona görə məqsəd bu cəmiyyətə xidmət eləməkdirsə, məqsəd bu cəmiyyəti mənəvi cəhətdən təmizləməkdirsə, məqsəd jurnalistikanın adını həqiqətən layiq olduğu səviyyədə görməkdirsə, reketin qarşısını almaq mümkündür və bunun qarşısı təbii ki, alınacaq. Qulu müəllim, burada bir məsələyə də mən diqqətə çəkmək istərdim. Peşəkarlıq məsələsində. Məsələn, biz müşahidə edirik ki, kiminsə ağlına gəlir, jurnalist olmaq istəyir və yaxud bu sahədə bir sayt açır, onu istifadə verir. Sanki bu da biraz, belə deyək, jurnalist sahəsində fəaliyyət göstərən, bu sahədə işləyən digər insanların adına da necə düşünürsünüz? Bir xələl gətirmirmi ki, hər gətirir. Özdə sizə deyim, o sayt açanlar, bunlar çox fərasətli adamlar. Onlar bir sayt açmırlar. Onlar birdən nədir ki, 20 manat verir bir domen alır və bunlar bir 10 sayt açır. Bu ifşa olunanda dərhal o birisi ilə fəaliyyət göstərməyə başlayır filan. Ona görə indi bu media haqqında qanun hazırlananda bu məsələyə diqqət edilir ki, bunlar mütləq qeydiyyatdan keçməlidir. Qeydiyyat bilinməlidir. Yəni bir inventarlaşdırma olmalıdır. Bilinməlidir ki, bu saytın sahibi kimdir, buna məsuliyyət daşıyan kimdir və bu dərhal həmin fəaliyyət fiksasiya olunanda o adamları aşkara çıxartmaq lazımdır və eyni adamlar dayanır. Bir saytın 5 reket varsa, onun arxasında bir adam dayanır. Əvvəl aliqaqlar bu sistemə çox bağlıydılar. Məsəl üçün, onlar bəzi jurnalistləri cəlb edirdilər və öz rəqiblərinə qarşı bir mediyadan kütləvi mübarizə aləti kimi istifadə edirlər. Əlbəttə, bu da yol verilən deyil. Yəni, mətbuat azadlığından, söz azadlığından suistifadədir. Bunlar da müəyyən dərəcədə məsuliyyət daşıyırlar. Reket jurnalistikasının indi bu belə şərti ifadə kimi işləsək, bunun stimullaşdırılmasında bax həmin o aliqaxlar, hətta dövlət məmurları ən yüksək vəzifədə bu məsələnin deməli bu şəkildə qalmasında maraqlıdırlar. Niyə? Çünki onların fəaliyyəti üzərinə hücum olanda, onlar təftiş olunanda, yoxlananda o reket saytlar bunların köməyinə gəlir. Həmin o adamlara qarşı, məsəl üçün biz tutaq ki, mətbuatın
tənqid edildiğindeki vəziyyət bu şəkildədir. Bir de görürsən, adı sanı bilinmeyen bir yerdən, məsələn, bir şey yazı yazılar ki, qulu məhrəmli yeməyi qaşıqla yeyir. Məsələn, deyirəm. Və s. Belə bu böhtan kampaniyası başlayır falan, elə bilirlər ki, bu ya bir tikinti idarəsinin müdürüdür, adam susacaq ya buna reaksiya verməyəcək. O zaman mənə elə gəlir ki, bu tənqidləri daha davamlı, qərəzsiz, ama çok effektli eləmək lazımdır ve bu işin axırına çıkmak lazımdır. Ona göre bu bir sosial bəladır, reketçilik. Necə ki Amerika'da falan da gangsterler var, yol kəsənlər var, quldurlar var. Biraz sözün kobud mənasında bax, bu reketler de onların bir başka uzantısıdır. Bizim cəmiyyətdə təəssüf ki, indiki bəzən hüquqi nihilizm şəraitində bax, bu reketçilik çiçəklənə bilir. Səbəblərini də kısa şəkildə mən izah elədim. Qulu müəllim, bəs necə formalaşırlar bu insanlar, bu jurnalistlər? Axı bizim çox yaxşı mətbuat ənənələrimiz var, televiziya, radio ənənələrimiz var, onları yetişdirən şəxslər var. Necə təhsil alıblar ki, onlar gəlib bu səviyyədə fəaliyyət göstərirlər hazırda? Biraz belə şərqli kimi danışsaq, poetik danışsaq belədir də. Məsəl üçün bir bağçadır, burada gözəl güllər də var, amma alaq otları da var. Mətbuat da belədir. Yəni çox gözəl jurnalistlər var, istedadlı insanlar var, ənəniyə sökənən adamlar var. Bunlar da var. Amma təəssüf ki, bax o dediyimiz deməli alaqotlar da var. Bax, bu reketlər bütün sahələrin tullantılarıdır. Zibilləridir. Və bunların bunlara qarşı mübarizə aparmaq bütün sahələrdə çox vacibdir. Orada da, burada da vəsait. Və çox təəssüf ki, o reketlərin içərisində əvvəl jurnalistlə məşğul olan, ünvanları tanıyan, adamları tanıyan, münasibətləri bilən, əlaqələri bilən insanlar da var. Və bunlar həddindən artıq hiyləgər və qorxulu insanlardır. Yəni bunlar bilir və onların xüsusi fakt toplayanları olur, bunların xüsusi xəbər çatdıranları olur. Onları da deməli maliyyələşdirirlər. Baxın, yəni bu bir şəbəkədir əslində. Ona görə bu şəbəkənin kökünü kəsmək, yəni alağın otunu kökündən çıxartmaq lazımdır ki, cəmiyyət bundan təcrübə olsun. Əlbəttə ki, keyfiyyətli media mühiti yarananda o adamlar da o cür fəaliyyət göstərməyə qorxacaqlar. Mən bu ASTV-dən çıxandan sonra bir nazirliyin birindən xahiş eləmişlər. Onlar mətbuat xidməti ilə orada işin qurulmasına mən kömək elədim. Bu sistemi, deməli, onda biraz bunu araşdırma apardım ki, bu necə olur. Məsəl üçün gəlirlər rayonlara. Mən orada xahiş eləmişdim ki, gələnlər vəsiqə göstərir. O vəsiqələrin hamısının surətini çıxardın, saxlayın, adlarını qeyd edin, falan edin. Bir ayda tutaq ki, bir 100 nəfər getmişdi bir struktura. İkinci ay bu yendi 70-ə, üçüncü ay 50. Suallar verin, xüsusi suallar qoymuşdum ki, bu suallarla hardan, necə, nə, biraz spesifik suallar var. Və təqvinən bunlar yavaş-yavaş seyrəldi, gəldi. Niyə? Yəni, siz qorxmursunuz, çəkinmirsiniz və o qılıncı çıxardanın qarşısına bir qalxan çıxardanda bu baxır ki, yox, düzgün ünvana gəlməyib. İkinci, üçüncü dəfə. Ona görə yerlərdə də bax, o dövlət qurumları, məmurlar buna şərait yaratmalı deyil. Ona görə dərhal, yəni bundan bağlı bilgilər olmalıdır ki, bu nə niyyətlə gəlib, araşdırma aparır. Sonra axırda deyir ki, mən 20 manat verin gedim, ya 10 manat verin gedim. Yəni bu cür cəmiyyət tullantıları, alaqotları, təəssüf ki, jurnalistikada da var, hüquq mühafizə orqanlarında da var, səhiyyədə də var, dövlət idarəçiliyində də var. Cəmiyyət bunlardan deməli, üzülüşmək üçün buna ancaq effektli mübarizə aparmaq lazımdır. Belə xalı xətirin qalsın, görüntü yaratmaq üçün deyil. Məqsəd olsa ki, bunları biz tamamilə zərərsizləşdirək, buna nail olmaq mümkündür. Qulu müəllim, bəs dünya ilə müqayisə etsək, dünya müstəvisində bu proseslər təzahür eləyir. Azərbaycanda sırf jurnalistikada daha çox mu görülür bu reket jurnalistləri? Bilsiniz, dünya biraz deyəndə çox böyük anlayış alınır. Belə deyək də, hüququn inkişaf eləmədiyi ölkələr var. İctimai münasibətlərin zədəli olduğu ölkələrdə bu proses gedir. Və Amerikada reket necə ola bilir? Olur, gangsteri olur, gedir, yol kəsir, bank oğurur və s. İndi bizim reketlərin elə qabiliyyəti yoxdur. amma jurnalistikada asandır, sadədir. Niyə? Çünki bunun üçün mümbit şərait var. Qanun imkan verir, söz azadlığıdır. Media bizə lisensiyalı deyil. Ona görə də bunlar qeydiyyatı alırlar, hə bir vəsiqə düzəldirlər, üstündə də qəşəng gerbizad şəkli qoyurlar, planlayırlar ki,
Sizi o qəzetlərin adına baxan kimi biləcəksiniz də, dövlət və hakimiyyət, hüquq qəzeti, nə bilim, ictimai nəzarət qəzeti və s. və ilə belə biraz pafoslu, cəlb edici adlar olur ki, ya, bəziləri biraz aşağı dünya görüşlü adamlar ilə bunun adını eşidəndə dizlərə siz ki, bax, şey bu, hüquq və cəmiyyət, belə şeylər. Ona görə o ölkələrdə belə şey yoxdur. Amma hə, bəli, keçmiş MDB ölkələrində qanunun dərin işləmədiyi, deməli, toplumlarda medianın cəmiyyətin fövqünə qalxa bilmədiyi bir vəziyyətdə, medianın hələlik o keyfiyyəti verə bilmədiyi ölkələrdə bu cür münasibətlər var. Amma mən buna təbii ki, keçici hal kimi baxıram. Əgər bizdə medianın özündə bir keyfiyyət dalğası başlasa, niyə 90-cı illərdə yox idi 90-cı illərin ortalarında? Niyə bunlar başladı 2000-ci ildən sonra? Bir rahatlıq tapdılar. Bir deməli cəzasızlıq gördülər və ona görə də bu münasibətlər cəmiyyətdə inkişaf eləməyə bir sosial, zərərli sosial element kimi inkişaf eləməyə başladı və ictimai münasibətləri də zədələdi. Qulu müəllim, çox sağ olun, minnətdarıq sizə.